Çok şükür Allah'a bütün torpaqlarımız işğaldan azad oldu. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, Azərbaycan igidləri, uşaqlar. Həqiqətən də hamımız var olun. Bizim sizin hamımıza borcumuz var. Həqiqətən də vətən sizlərə əmanət idi və sizlər sağ olun vətənin keşiyində durdunuz. Və biz bütün dünyaya sübut elədik ki, doğrudan da Qarabağ bizimdir. Necə deyərlər? Qarabağ Azərbaycan! Salam əskər, bilirəm soyuqdur cəhb.